Özbəkistan plovda dünya rekordu vurub. Sentyabrın 8-də Daşkənddə dünyanın ən böyük plovu pişirilib. Plovun çəkisi 7 ton 360 kiloqramdır. Rekordu Guinness rekordları kitabının nümayəndələri təsdiqləyiblər. Özbək plovunda rekord vurulacağını əvvəlcədən hər yerdə elan elədiklərinə görə plova baxmağa 10 minlərlə, bəlkə də 100 minlərlə adam gəlmişdi. Ancaq nəhəng qazan olan yerə yalnız dəvətnaməsi olan seçilmişlər yaxın düşə bildi. Adlı dəvətnamələri isə həmin seçilmiş adamlara əvvəlcədən icra hakimiyyəti göndərmişdi. Bunlar diplomatlar, dövlət qurumlarında çalışan məmurlar idi. Qalanlar isə plovu ekrandan izləyib. Plovu 50 aşbaz pişirib. Ona ton yarım mal əti, yarım ton qoyun əti, 2 ton düyü, 2,7 ton kök, 220 kiloqram soğan, 440 litr bitki yağı, 57 kiloqram duz, 300 kiloqram ədviyyat işlənib. Adamları niyə buraxmadılar sualını isə yerli mühafizə xidmətinin öz izahı var. Birdən plova göz dəyər. Amma baxsa plov yaxşı alınmaz, gözə gətirəmiş. Özbəkistanda plov rekordu vurduqları kimi Azərbaycanda da tort rekordu vururlar. Buna bənzər hadisələr bir neçə il əvvələ qədər Eldar Əzizovun rəhbərliyi elədiyi Gəncədə və Sumqayıtda tez-tez baş verirdi. Eldar Əzizov ölkə prezidenti İlham Əliyevin hər ad günündə onun yaşı uzunluqda tort pişirtdirirdi. İlham Əliyevin 50 yaşı olanda pişirilən tortun uzunluğu 50 metr, çəkisi 12 ton idi. Eldar Əzizov deyirdi ki, bu Avropada ən böyük tortdur.